Baqrat Qalstanyanın başçılıq etdiyi bu etirazlarda Paşinyan əleyhinə də müxtəlif şüarlar səsləndirilir. Bir neçə gündür ki, bilirsiniz ki, etiraz aksiyaları yenidən start götürüb. Mayın 26-sından etibarən ikinci mərhələsi yaşanır etiraz aksiyalarının və Baqrat Qalstanyan bir sıra şüarlar səsləndirir. Amma Ermənistan parlamentinin spikeri Alen Simonyan elə bu günlərdə onu ələ salan açıqlamalar verdi. Qeyd elədi ki, əslində onların hansı istiqamətə yönəldiyi tam olaraq bəlli deyil. Qarabağ məsələsini niyə bu qədər qabartmırlar dedi və bizim verilişimizin əvvəlki hissələrində də ekspertimiz xüsusilə də vurğuladı ki, Ermənistan cəmiyyətində müəyyən mənada xaotik bir vəziyyət yaratmağa çalışır. Son aldığımız məlumata görə hazırda Baqrat Qalstanyan Xarici İşlər Nazirliyinin önündədir. Yəni Ermənistan Xarici İşlər Nazirliyinin önündə çıxış eləyir. Bundan öncə bilirsiniz ki, bir sıra dövlət orqanlarına məxsus binaların qarşısında da belə etiraz aksiyaları keçirilmişdi və Paşinyanın olduğu parlament binasının qarşısına qədər gəlmişdi etirazçılar. Bu dəfə isə Xarici İşlər Nazirliyinin binasının önünə gəliblər. Daxili İşlər Nazirliyinin önünə gələrkən xatırlayırsa, Daxili İşlər Naziri ilə görüş də istənilmişdi, amma Daxili İşlər Naziri bu görüşdən imtina etdi. Bu dəfə isə Xarici İşlər Nazirliyinə doğru üz tutublar. Şüarlar səsləndirilir. Şüarları bir neçə gündür ki, eşidirik və Nikol Paşinyan satqındır deyilir, istefaya səslənilir və etiraz aksiyalarının nisbətən səngidiyinin də şahidi oluruq ki, elə canlı görüntüləri yenə də diqqətinizə çatdıracaq.